Dünya gücləri kompüter çipləri uğrunda mübarizə aparır və bu mübarizələr getdikcə kəskinləşir. News 24 az valyuta azəsin adlı xəbər verir ki, kompüter çipləri rəqəmsal iqtisadiyyatın əsas hərəkət verici qüvvəsidir və onların inkişaf edən imkanları süni intellekt kimi texnologiyaların formalaşmasına yol açır. Bu texnologiyalar isə öz növbəsində bir sıra sahələrdə inqilabi dəyişikliklər vəd edir. Bütün bunlar nəzərə alındıqda bu sahədə dünya iqtisadiyyatının aparıcı gücləri arasında ciddi rəqabətin yaranması təəccüblü deyil. Keçmiş ABŞ prezidenti Joseph Bidenin administrasiyası Çinin yarım keçirici texnologiyalar üzrə imkanlarını məhdudlaşdırmaq məqsədi ilə bir sıra ixrac nəzarətləri və gömrük rüsumları tətbiq edib. Onun varisi Donald Trump isə bu tədbirləri daha da genişləndirməyi planlaşdırır. Çiplər təkcə smartfon və kompüterlərin deyil, həmçinin avtomobillər, süni intellekt sistemləri, hərbi texnologiyalar və enerji şəbəkələri kimi strateji əhəmiyyətli sahələrdə də əsas komponentlərdir. Bu səbəbdən də yarım keçirici istehsalına nəzarət həm iqtisadi, həm də geosiyasi üstünlüyün mühüm elementi hesab olunur.